22-ci əsr kanalının bugünkü buraxılışında hər birinizi xoş gördük, dəyərli izləyicilər. Həmas lideri İsmail Haniyənin öldürülməsi yaxın şərqdə yeni və daha dəhşətli müharibənin qapılarını aralayır. Lakin bu dəfə tərəflər İsrail və Həmas yox, İsrail və Həması dəstəkləyən ölkələr, xüsusilə İran və onun Hizbullah kimi proksi qüvvələr ola bilər. Artıq İranın dini lideri Xamaneyinin İsrailə zərbələr endirmək əmri verdiyinə dair məlumatlar var. Tel Aviv təksib etsə də, Həmas liderinin İsrail ordusu tərəfindən öldürüldüyü versiyası ön plandadır və bununla İsrail Həmasın siyasi qanadının sıradan çıxarılması mərhələsinə start verdi. Çünki əsas hədəfi Həması yox etmək olan İsrail, Qəzzada tamamilə buna nail ola bilməz. Qruplaşmanın hərbi qanadı üzərində uğur qazansa belə, Həmas məsələsini bitirmək üçün onun siyasi rəhbərliyi də aradan qaldırılmalıdır. Bu, Haniyənin ölümünə qədər çətin görünürdü. Çünki Qəzzadan kənarda olan Həmasın siyasi rəhbərliyi Qətərdə mənzillənmişdi və kifayət qədər yaxşı qorunurdu. Haniyə Qətəri tərk etdikdən sonra Tehranda öldürüldü və bu amil birdən çox açıq sual yaradır. Haniyənin İranda təhlükəsizliyi təmin edilməyibmi? Onu İran daxilində satanlar ola bilərdimi? Həmas lideri niyə İran prezidentinin inaqurasiya mərasimində hədəf seçildi? Haniyənin Pizişkyanın inaqurasiyası zamanı öldürülməsinin İran-Qərb təmaslarını baltalamaq məqsədi daşıdığı versiyası real görünür. Xüsusilə Tehranın nüvə danışıqlarına başlamaq istəyi fonunda və bu İsrailin marağındadır. Hərçənd Haniyənin Qətərdə yox, məhz İranda açıq hədəf olmasının da burada rol oynadığı istisna edilməməlidir. Bunun iki mümkün səbəbi ola bilər. Birincisi, İsrailin İranda daha geniş casus şəbəkəsi mövcuddur. İndiyə qədər həyata keçirdikləri əməliyyatlar da bunu deməyə əsas verir. İkincisi, Haniyəni İsrailə, İranın özü, yaxud rejim daxilindəki qüvvələr qurban verib. İkinci versiya birinci ilə müqayisədə daha zəifdir. Həmas liderinin İranda, məhz prezidentin inaqurasiya mərasimində iştirak məqsədi ilə səfəri zamanı öldürülməsi bu ölkənin təhlükəsizlik imicini alt-üst edir, həm də Pezeşkiyanı daha sərt siyasi xətt izləməyə məcbur edəcək. Bu baxımdan Haniyənin ölümündə İranın əlinin olmadığı fikri ön plana çıxa bilər, lakin bu şübhələri aradan qaldırmır. 1. Pezeşkiyanın qərblə normallaşma siyasətinə təkcə İsrail yox, İran daxilindəki qüvvələr də isti yanaşmır. Haniyəni qurban verənlərin daxili qüvvələr olması da istisna edilməməlidir. 2. Qəzza müharibəsinin başlanmasına zəmin yaradan Həmasın 7 oktyabr hücumunun İran tərəfindən təşviq edildiyi ehtimalları kifayət qədərdir. Bu hücum İsrailə Qəzzanı bombalamağa, Həmasın hərbi qanadını məhv etməyə imkan yaratdı. İndi siyasi qanadın sıradan çıxarılmasında İran İsrailə yenidən pas ötürür sualı önə çıxır. Suallara dəqiq cavab tapmaq mümkün olmayacaq. İndiyə qədər baş verən belə sui-qəslərin üzərindən də sir pərdəsi hələ də qalxmayıb. İndi əsas müzakirə mövzusu Haniyənin Tehranda öldürülməsinin İran-İsrail müharibəsinə səbəb olacağı ilə bağlıdır. İranda qisas bayrağının qaldırıldığı haqda məlumatlar var. Qum şəhərindəki Çəmkəran məscidində qaldırılan qırmızı bayraq ağır itkilər və ya intiqam çağırışı zamanı qan və qisas simvolu hesab olunur. Qırmızı bayrağı qaldırmaqla İran İsmail Haniyənin qisasını alacağına diqqət çəkib. New York Times nəşri isə yazır ki, İsmail Haniyənin ölümü İran-İsrail müharibəsinə gətirib çıxarmayacaq. Heç bir tərəf yaxın şərqdə geniş miqyaslı müharibədə maraqlı deyil. Haniyənin ölümü Tehran üçün aprelin 1-də İranın Suriyadakı səfirliyində yüksək rütbəli Sepah zabitlərinin öldürülməsi ilə müqayisədə daha az itkidir. Haniyənin ölümü Həmasın məhv olması demək deyil. Qruplaşma oxşar vəziyyətlə çox üzləşib və bu onun daha da güclənməsinə səbəb olub. Haniyəni əvəz edəcək bir çox başqa lider var. Çünki Həmas konkret şəxslərə deyil, öz institutlarına güvənir deyə nəşr yazır. Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin sədr müavini Qüdrət Həsənquliyev hesab edir ki, bütün bu baş verənlər 3-cü Dünya Müharibəsinin başlandığından xəbər verir. Onun fikrincə, Haniyənin Tehranda öldürülməsi, islahatçı prezident Pezeşkiyana müxtəlif dairələrin bir xəbərdarlığı hesab oluna bilər. Başqa ehtimallar üzərində də düşünməyə dəyər.
Həmasın hərbi qanadının Haniyə ilə münasibətlərində ciddi problemlərin olduğu da qeyd edilirdi. Yaxın şərqdə müharibənin alovlanmasını, Türkiyənin və İranın da münaqişəyə cəlb olunmasını istəyən qüvvələr də bunu edə bilər. Lakin inanmıram ki, Türkiyə rəhbərliyi buna getməz. Erdoğanın gələrik açıqlaması əminəm ki, münaqişənin daha da genişlənməsinin, İsrailin Livana qarşı yeni müharibəyə başlanmasının qarşısını almağa yönəlib. İsrail nüvə silahına sahib dövlət. Onun arxasında Amerika Birləşmiş Ştatları kimi dünyanın super gücü dayanıb. Türkiyəni çoxdan Rusiya, Misir, Yunanıstan indi isə İsraillə iri münaqişəyə cəlb etmək istəyirlər. Türkiyə müharibələrə cəlb olunmaqdan yayınmalı, iqtisadiyyatını və hərbi sənayesini inkişaf etdirməli, nüvə silahına sahib olmaq istiqamətində konkret addımlar atmalıdır. İsraillə Fələstin arasında münaqişənin tənzimlənməsində əsas rolu 250 milyonluq ərəb dövlətləri oynamalıdır. Osmanlı İmperatorluğunun tarixi hələ uzun müddət ərəb dünyasında Türkiyə etimadsız münasibətin olacağını göstərir deyə millət vəkili bildirib. Qüdrət Həsənquliyevin fikrincə dünya 3-cü böyük müharibəyə hazır vəziyyətdədir. İkinci Dünya Müharibəsindən sonra nəsillər dəyişib və müharibənin dəhşətləri yaddan çıxıb. Müharibələr beynəlxalq münasibətlərin aydınlaşdırılmasında əsas vasitəyə çevrilməkdədir. Artıq nüvə silahı da əvvəlki kimi çəkindirici faktor olmaqdan çıxır. İnsanlar, dünya liderləri psixoloji baxımdan artıq buna da hazır görünürlər. Əslində, Üçüncü Dünya Müharibəsi başlayıb, sadəcə bu hələlik proksi dövlətlər və qruplaşmalar vasitəsilə aparılır. Haniyənin öldürülməsinin hadisələrin inkişafına necə təsir edəcəyi Azərbaycan üçün də önəmlidir. Çünki baş verə biləcək İran-İsrail müharibəsi qonşuluqda böyük toqquşmanın yaşanması və regionumuzun alovlanması ilə nəticələnəcək. Milli Məclisin üzvü Cavanşir Feyziyev də istisna etmir ki, bu hadisə bölgəmizdə bir müharibənin alovlanmasına səbəb ola bilər. Belə bir müharibənin başlanmasına maraqlı olan qüvvələr kifayət qədər çoxdur. Hadisələrin bu ssenari üzrə inkişafı əlbəttə Azərbaycanın maraqlarına ziddir. Bölgədə hər tərəfli davamlı inkişafın təmin olunması üçün Azərbaycan sülhün və təhlükəsizliyin qorunub saxlanılmasına maraqlıdır. Lakin bu qlobal miqyaslı geopolitik qarşıdurmada maraqlı olan çox güclü qlobal oyunçular var və hansısa şəraitdə bölgəmizdə belə bir müharibənin başlanması qaçılmaz ola bilər. Belə bir arzu olunmayan şəraitdə Azərbaycan bu qlobal qarşıdurmanın dağıdıcı təsirini özü üçün minimuma endirməyə çalışmaq məcburiyyətində qalacaq. Problemin bu şəkildə həlli üçün Azərbaycanın kifayət qədər resursları var deyə o bildirib. Millət vəkili qeyd edib ki, İranda baş verənlər planetimizdə sülhün nə qədər kövrək olduğunu göstərir. İranın İsrailə qarşı xüsusi əməliyyat keçirəcəyi xəbərləri rəsmi şəkildə təsdiq edilir. Bu ölkənin BMT-dəki daimi nümayəndəliyinin rəsmi X hesabında artıq anons verilib. İran, təmas lideri İsmail Haniyənin qətlə yetirilməsinə cavab olaraq, İsrailə qarşı xüsusi hərbi əməliyyat keçirməyə hazırlaşır deyə rəsmi açıqlamada bildirilir. Görünür, Azərbaycanın qonşuluğunda yeni müharibənin başlayacağı qaçılmazdı. Belə bir toqquşmanın yeni dünya müharibəsinə zəmin yaradacağı da mümkün variantlardan biridir. Bu cür videoların davamı üçün kanalımıza abunə olmağı unutmayın. Fikir və iradlarınızı rəy bölməsinə yaza bilərsiniz. Sağlıqla qalın.